Dinən ki, mənim elə mehriban Allahım var. Mənim elə mehriban Allahım var. Vacib deyil ki, ağlayan bağışlasın. Bilirsiniz necə mehriban Allahımız var? Kəş Allahın mərhəmətini tanıyardıq, dərk eləyərdi. Allah o qədər mehribandır ki, əleyhissalam Allahı təhdid eləyir. Deyirsiniz, bu nə danışır? Allahı da təhdid eləmək olar. Bəndə Allahı necə təhdid eləyə bilər? Əleyhissalam təhdid eləyir. Deyir ki, İrxəm mən rəəsə malihir rəca və silahuhul buka, rəhm elə o kəsə ki, silahı ağlamağıdır. Yəni, bir söz nədir? İlahi, bağışlama, son ağlayaram ha. Allah da deyir, mənim bəndəm, əziz bəndəm, ağlama, bağışlayıram. Mən Allahı təhdid edirəm, ilahi, ürəyim sınar, göz yaşı tökərəm, ağlayaram ha. Ondan da nida gəlir ki, rəva bilmirəm ağlayaram.